Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Bakıda intihar edən kişi müəllim imiş. Lentasın məlumatına görə, mərhum Ruslan İmanov Yasamal rayonunda orta məktəblərdən birində riyaziyyat fənnini tədris edirmiş. Onun şəxsi problemlərinə görə özünü öldürdüyü deyilir. Qeyd edək ki, bugün Zaqatalada da müəllim özünü asıb.